Əhmədov. Bütün məcburi köşkün qəsəbələrində ağac əkdirirdin. Nə oldu sənə, nə oldu? Aprel mayələrində ağac əkdirirdin, nə oldu? Mənzil istismar idarələrinin JEK müdürləri, sizə nə oldu, sizə nə oldu? Qartdan getdi əldən, qartdan əldən getdi. Cekbor çıxdı əldən, vay səni. Qaşın qum dağıldı. Aya bunlar nə günə düşəcəklər, pəh. Bunlar haradan qartlar qoyacaq hacimlə? Yalandan 15-50-100 nəfər fəhli adı yazdırıb, 5-10 nəfər fəhli işləyib. Qalanları yanından gəlib qol çəkib sıxıb getəcəklər, nə oldu sizə? Nə oldu? Göz ağaçlar əkirdiniz, heyb ağaçlardan. Aprel mayalarında Səbuhi şəxsən öz nəzarət altında ağac əkdirirdi. Nə oldu sənə Səbuhi? Nə oldu? Axı sən qaskında öldün qaşın qomda. Nə sənətin vardı? Ay Səbuhi, sənin günün ağlayıram, nə oldu? 40 minin maşının altında sürün, nə oldu sənə? Səbuhi Əhmədov, elə bilərsən ki, mən işmişəm, mən iskili zat deyiləm, mən arkaman zat deyiləm, ha? Elədiyin hərəkətlərdən danışıram, Mən hələ tək stansın qaytdan danışıram, öbür qəsəbələri mən bilmirəm. Necədir? Yalandan gəlib səhər saat 9-da qol çəkib, axşam 6-da qol çəkməklə deyil. Səndən ərzə yazmışam, yuxarı, elədiyiniz hərəkətdən. Bütün hamınız məsuliyyət daşırsınız. Nə oldu sənə, nə oldu? Söylə Səbuhi, nə oldu? Gözün yaşla doldu. Səbuhi, üstündə 5 manatım var. Bilirsən nəyə görə? Sənə fokus göstərəcəm mən. 5 manat olacaq, 500 min.